Türkiyənin ən nüfuzlu universitetlərindən biri olan Bahçeşehir Universitetinin tələbəsi Günel Musayeva 106 ölkədən təhsil alan tələbələr arasında universitet birincisi olub və Qızıl Beyin mükafatına layiq görülüb. Yəqin ki, çoxları sosial mediada Günel Musayevanın yekun çıxışını izləyib. Günel Musayeva Amerika İcmalı proqramlı müsahibədə təhsilin önəmi haqda danışıb. Günel, sizi universiteti belə uğurla bitirməyiniz münasibətilə təbrik edirəm ilk növbədə. Çox sağ olun, təşəkkür edirəm. Siz hansı hissləri keçirirsiniz? Açıqcası hal-hazırda sevincimi, səadətimi ifadə etmək üçün sözlər kifayətsizdir deyə bilərəm. Ancaq bunu qeyd edeyim ki, insanın əməyini, zəhmətinin itmədiyini görmək çox sevindirici bir haldır. Eyni zamanda mənim bacım da universiteti üçüncülüyü ilə bitirdi. Onun qüruru da təbii ki, tamamilə fərqlidir. Günel, siz təhsilinizin bir hissəsini Amerikada davam etdirmişsiniz. Amerikada hansı təəssüratlar almışsınız? Amerikadan çox xoş təəssüratlarla qayıtdım. Həm şəxsiyyət olaraq özümə çox şeylər qatdığımı düşünürəm, həm də eyni zamanda təhsillə əlaqəli çox şeylər öyrənmək şansım oldu. Ümumilikdə belə ifadə eləyə bilərəm ki, orada həyat daha sadə, daha praktikə dayalı bir həyatdır. Eyni zamanda təhsil sistemi də elədir. Biz misal üçün ümumilikdə təhsil müddətimiz boyunca öyrənməyə çalışdığımız şey daha çox informasiyanı almaq, daha çox öyrənmək, daha çox oxumaq idisə, Amerikada biz daha ağıllı şəkildə öyrənməyin necə olduğunu öyrəndik. Yəni daha sadə yollarla daha çox şeyləri edə biləcəyimizi öyrəndik bir növ. Ona görə öz həyatımda da bunu tətbiq etməyə və iqtisadi terminologiyanı istifadə eləyərsə olsam, maximizing utility deyək, bunu etməyə çalışdım. Yəni leisure time-ı artıraraq daha çox fərqli işlərə zaman ayıra biləcəyimizi öyrəndik. Bu son günlər sosial mediada sizin universitetini bitirdiyiniz zaman yekun çıxışınız çox geniş yayılıb və hamı demək olar ki, bundan danışır. Siz bu çıxışınızda təhsilin önəmini dəfələrlə vurğulamışsınız. Təhsildə müvəffəq olmaq üçün gənclərə nə tövsiyə edərdiniz? Təhsildə müvəffəq olmaq üçün gənclərə daim mükəmməl effort sərf eləyərək çalışmağı yəni tövsiyə edərdim. Çünki insan əgər çox çalışırsa, mütləq bunun qarşılığını da görür. Zaten belə deyim ki, təhsilin özü insanın özünə edə biləcəyi ən böyük yatırımdır ki, bu yatırımın qarşılığını daim görə bilir. Ona görə mükəmməl əzmlə, iradə heç bir zaman, heç bir çətinlik qarşısına qorxmadan çalışmalı və daha çox uğurları əldə etmək üçün motivasiya ilə, daha çox istəklə, bacarıqla çalışmalıdırlar. Bunu demək istəyirəm. Bəs sizin özünüzün bir müvəffəqiyyət formulunuz varmı? Bölüşə bilərdinizmi bununla? Təbii ki, mən az öncə də qeyd elədiyim kimi çalışıram o ifadə olaraq necə deyilər, maximizing utility, onu həyatımda eləyim. Yəni, harada oluramsa fərqi yoxdur. Çalışıram o anımı mükəmməl şəkildə dəyərləndirməyə. Yəni, insan mütəmadi olaraq oxuya bilməz, mütəmadi olaraq gecəli, gündüzlü bir işə vaxtını sərf eləyə bilməz və yaxud bunu etdiyi zaman da onun bu faydalılıq dərəcəsi, yəni produktivitisi o qədər də yüksək olmaya bilir. Çünki müəyyən bir dönəmdən sonra yorğunluq başlayır və başqa fəsadlar törədir bu. Ona görə çalışmışam ki, zamanımı düzgün şəkildə bölüm. Öncəliklərim təbii ki olub, məqsədlərim olubdu və bunlara yönəlik çalışmışam. Dostlarımla birlikdə olduğum zaman onlarla xoş zaman keçirtməyə çalışmışam. Deyək ki, bir filmə baxıram və yaxud kitab oxuyuram, ona tam diqqətimi ayırmağa çalışmışam ki, fərqli şeylərdə də özümü inkişaf elətdirə bilim və dərslərimi ayırdığım zaman da daha çox faydalı ola bilsin mənə. Yəni, öyrənmək üçün stimulum olsun. Sırf bir işlə məşğul olacağım deyə bunu yorucu bir hala gətirməkdənsə, sevərək etməyə çalışmışam və məncə mənim uğurumun elə əsas təməl səbəblərindən biri də bu olubdur ki, zamanımı nəyə ayırmışamsa, orada maksimum şəkildə fayda götürməyə çalışmışam. Günel, siz özünüz də qeyd etdiniz, bacınız Xeyransə Musayeva da universitetdə üçüncü yerdə, universitetin üçüncüsü olub. Siz bir komanda şəklində, tim şəklində sanki həm təhsil alırsınız, bir yerdə işləyirsiniz. Bir-birinizə iki bacının belə mükəmməl şəkildə təhsil almasının da bir sirri varmı? Bir-birinizə necə dayaq kömək olursunuz? Belə deyim, heç bir zaman özümüzü tək hiss eləməmişik. Mütəmadi olaraq bir-birimizin yanında bir-birimizə dayaq olmuşuq və eyni zamanda xoş bir rəqabət də olubdur. Yəni, mütəmadi olaraq yanınızda birisi varsa, sizi həm gələcəyə yönəlik planlarınızda dəstəkləyir, motivasiya verir, eyni zamanda xırda rəqabət də yarada bilirsiniz. Daha çox çalışmaq üçün, misal üçün, bunu eləmək daha faydalı olar, bunu bu şəkildə etmək daha qısa zaman ala bilər kimi. Ona görə bir-birimizə mütəmadi dayaq olmağımız, dəstək olmağımız və rəqabət içində çalışmağımız bizi daha çox uğur əldə etməyə deyək ki, təşviq edibdir.
Bahçeşehir Universitetində qeyd etdiyimiz kimi 106 ölkədən tələbə təhsil alır. Bir beynəlxalq qurum kimi görünür. Bu universitetdə təhsiliniz haqda bir qədər bizə daha geniş məlumat verməniz istərdik. Bu təcrübədən danışmanızı istərdik. Təbii ki, belə deyim, Bahçeşehir Universiteti ümumilikdə Türkiyədə ən çox xarici tələbəyə ev sahibliyi edən bir universitetdir. Hər 5 tələbədən biri bizdə xarici tələbədir. Buna görə təhsil dili də bu arada ingiliscədir. Buna görə bizim mütəmadi olaraq ingiliscə danışmaq kimi bir zorunluluğumuz, məcburiyyətimiz oldu ki, bu xoş bir şey olubdur. Həm dilimizi inkişaf elətdirmək baxımından, həm dünyaya olan inteqrasiya baxımından ingilis dili çox önəmli faktordur. Bu şəkildə yararlana bilmişik. Eyni zamanda müəllimlərimizin əksəriyyətinin elə bir background-unu izlədiyiniz zaman xaricdə təhsil almış gəlmiş olan insanlardır. Ona görə onların dərsə yanaşma tərzləri də fərqlidir. Daha çox şeyləri bizə öyrətməyi bacarıblar və xoş bir dost ünsiyyəti də yaradıblar ki bizə. Biz heç bir zaman çəkinmədən mövcud olan suallarımızı onlara yönləndirmişik və bizə zaman ayırıb izah ediblər. Onun xaricində belə deyə bilərəm ki, dəyişim proqramları var. Az öncə Amerikadakı təəssüratlarımla ilgili məlumat verdim. Bunu misal üçün Bahçeşehir Universiteti sayəsində əldə etmişəm mən. Dəyişim proqramı vasitəsilə mən abroad olaraq Syracuse University-yə getdim. Eyni zamanda digər proqramlardan tələbələr yararlana bilərlər. Həmçinin universitetimiz beynəlxalq səviyyədə universitet olduğu üçün belə deyim ki, 5 akademik mərkəzi var. Ondan sonra 8 ölkədə fəaliyyət göstərir. 5 universiteti var və digər korpusları var. Dünyaya yayılmış bir universitetdir. Ona görə mən orada oxuduğum müddətcə həm dünya vətəndaşı olaraq formalaşmağım açısından həm təhsil baxımından çox şeyləri öyrəndiyimi düşünürəm və buna görə də universitetin həm kollektivinə, həm də eyni zamanda müəllim akademisyenlərimizə çox təşəkkürümü bildirirəm. Və yəqin ki, çoxlarını sizin gələcək planlarınız maraqlandırır. Günel, gələcək planlarınız nədir? Gələcək planlarım əslində bilirsiniz, o qədər də bunu çox danışmağın tərəfdarı deyiləm. Çünki mən bir şeyə inanıram ki, əgər insan, necə deyim, deməli, düşüncəm bu yöndədir ki, əgər bir şeyə nail olmaq istəyirsənsə, səssizcə çalışmalısan və sənin müvəffəqiyyətin, uğurun sənin səsin olmalıdır. Necə ki, bacımla birlikdə biz Azərbaycanda da təhsil aldığımız müddətcə qızıl medalla bitirmişdik, indi də bu uğura nail olduq. İndi yenə o istiqamətdə çalışmağı istəyirik. Qısaca belə deyə bilərəm ki, düşüncəmiz bu yöndədir ki, hal-hazır ki, önümüzdəki ildə İstanbulda təhsilimiz davam elətdirək və müəyyən mənada praktiki olaraq işləyək, çalışaq, fəaliyyət göstərək. Çünki ixtisasımız bilirsiniz, finans maliyyədir. Buna yönəlik də praktika bizim üçün çox zəruridir. Ondan sonra təbii ki, doktorantura təhsilini planlaşdırırıq ki, akademik olaraq da özümüzü hər tərəfli ixtisaslaşdıraq və sonrasında özəl sektorda hədəfimiz. Yəni, özəl sektorda fəaliyyət göstərib finans naminə çox şeylər edə bilmək və Türkiyədə belə bir ifadə var, bilim adamı. Yəni, bilim adamı olaraq da ixtisasını mükəmməl şəkildə öyrənə bilək və fayda da verə bilək təbii ki, dünyamıza, ölkələrimizə. Sizə bütün gələcək işlərinizdə, planlarınızda uğurlar arzulayıram. Çox sağ olun, təşəkkür edirəm müsahibəyə görə. Çox təşəkkür edirəm, minnətdaram, buyurun.